Ordumuz havada və quruda döyüş şəraitinə tam nəzarət edir. Son sutka ərzində Zəngilan istiqamətində əlverişli yüksəklikləri ələ keçirmək istəyən düşmən vaxtında aşkarlanıb və itki verərək geri çəkilib. Bunu bugün keçirilən brifinqdə Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov deyib. Cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi ilə yanaşı 8 ədəd qrayt yayılım atəşli reaktiv sistemi, 10 ədəd müxtəlif tipli topu, 3 ədəd sursatla dolu yük maşını, 5 ədəd digər avtomobil texnikası və mövqələrimizə havadan hücum edən Su-25 tipli döyüş təyyarəsi məhv edilib. Hazırda ordumuza qarşı döyüşən hərbi qruplaşmalarda silah, sursat, ərzaq və hərbi texnika üçün ehtiyac hissələrinin çatışmazlığı müşahidə olunur. Ordumuzun sayıqlığı nəticəsində düşmən bölmələrinin istənilən fəaliyyətini qarşısı dərhal alınır. Ordumuz havadan və qurudan əməliyyat şəraitinə tam nəzarət edir. Bugün Azərbaycan əskəri Ali Baş Komandanımızın əmri ilə döyüş meydanında düşməni ağır məğlubiyyətə uğradaraq Ermənistan rəhbərliyinin uzun illərdir yaratdığı mifi yox edir. Qələbə bizimlədir.